Özellikle də üzümü tuturam orada yaşayan bizim Azərbaycanlı əskərlərə, generallara, sərhənglərə, əfsərlərə, sipahilərə, ərteşilərə, bəsicələrə, o hərbi qüvvələrdə, nizami qüvvələrə üzümü tutaraq onları uyarıram. Onlara demək istəyirəm ki, artıq ya bugün, ya heç zaman bugün millətinizin yanında olmalısınız. Artıq İran hakimiyyəti çökür. İran bu rejim getmək üzrədir. Sizin tutacaq bir dalınız, heç bir şey hardan tutacaqsınız? Kim sizi qoruyacaq? Kimə sığınacaqsınız? Təkcə bir sığınacağınız var, sığınacaq yeriniz var, sığınağınız var. O da millətinizin qucağıdır. Bugün silahınızla, əlinizdə bütün sursatınızla onları yerə qoymayın, kəsinliklə yerə qoymayın. Əlinizdə nə varsa onlarla gəlin millətinizə qoşulun. Azərbaycan millətinin bugün sizə ehtiyacı var. O bölgədə terrorizmə qarşı millətinizin yanında olun. Bu sizin bugün vətəndaşlıq, millətinizə olan borcunuzdur. Gerçəkdən bəlkə də bu son anda gerçəkdən millətin qorxusu olmaq bu bir şansıdır sizə verilir. Gəlin öz millətinizi qoruyun. Ya bugün geciksəniz artıq da sabah millətin ayaqlarının altında qalacaqsınız. Niyə ki bu rejim gedir artıq. Artıq yuxudan oyanın.